Mehriban Əliyeva zəlzələ ilə bağlı tapşırıq verdi. Əhaliyə kömək edilsin. Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov Şamaxıda zəlzələ nəticəsində uçqun baş verən ərazilərə baş keçib. Qafqaz İnfonun verdiyi xəbərə görə nazir əraziyə baxış keçirdikdən sonra açıqlama verərək bildirib ki, gecədən başlayaraq Şamaxıda müxtəlif ballarda üç təkan olub. Cənab Prezidentin tapşırığı səhər tezdən bura gəlmişəm. Bizim əməkdaşlar rayon icra hakimiyyətinin əməkdaşları ilə birgə gecədən qəza olmuş və şikayət edən insanlarda baş çəkiblər. Çox şükür, ölüm halları baş verməyib. Hadisədən təşvişə düşüb qaçarkən iki nəfərin ayağı, bir nəfərin qolu sınıb. Hazırda onlar müalicə alır. Ümumiyyətlə, 4 rayon üzrə 73 müraciət olunub. Orada da ciddi fəsadların olmadığı qeyd olunub. Belə zəlzələdə fəsadların cüzi olması çox yaxşıdır. Evlərin uçması halı baş verməyib, sadəcə divarlar aşıb. Bununla bağlı da ölkə başçısının tapşırığı ilə komissiyalarla birgə işləyəcək. Nəticələr bəlli olduqdan sonra qərar veriləcək. Birinci vitse prezident Heydər Əliyev fondunun prezidenti Mehriban xanım Əliyeva da tapşırıq verib ki, fondun əməkdaşları könüllü olaraq əhaliyə kömək etsin. Heydərov qeyd edib ki, qəzalı vəziyyətdə olan evlərin sakinləri köçürüləcək. Yaxşı ki, rayon cəmaatı bu hadisəni panika ilə qarşılamayıb. Buna da ehtiyac yox idi. Şamaxı rayon icra hakimiyyətinin başçısına və əməkdaşlarına da nazirliyimiz adından təşəkkür edirəm. Onlar operativ formada işləyib cəmaatı sakitləşdirib. Qəzalı vəziyyətdə olan evlərin sakinləri köçürüləcək. Uçmaq təhlükəsi olan bir neçə ev var. Onlara dövlət tərəfindən köməkliklər olunacaq. Təmir bərpa işləri zəruri olan yerlərdə də işlər də görüləcək. Bir az əvvəl vertolyotla zəlzələnin episterində yerləşən kəndi iniş etdik. Orada da ciddi fəsad baş verməyib. Dinlədiyiniz üçün təşəkkürlər.